Bugün ad günümdü. Anası ölmüş. Dur bak, huzuruna gelmişim oğlum. Sensiz çemen, dünya quruca sönmüş. Quruyan canımda bilmişim oğlum. Sənə necə qıydı ölüm, de, necə? Gündüzüm ah çəkir, ağlayır gecə. Ömür əritmişəm sən böyüyüncə, canımı min yerə bölmüşəm oğlum. Visala yetmədin, bəxt gəldi qara. De, necə ürəyim olmasın para? Gəlin köçənlərə, bəy duranlara baxıb dəli kimi gülmüşəm oğlum. Sənsizlik canımı necə əritdi? Bu dünya gözümdən düşdü də itdi. Xoşbəxtlik səninlə gəldi də getdi. Qalan günlərimi silmişəm oğlum. Məndən nə qalıb ki? Bir quru kölgəm. Cismi dərd çürüdüb, gözlərimin nəm. Mən daha ad günü etməyəcəyim. Sən şəhid olan günü ölmüşəm oğlum. Sən şəhid olan gün ölmüşəm oğlum.